Bura milli Azərbaycan tarix müzeyidir. Bu möhtəşəm tarixi abidənin, yəni yadigar qalmış binanın otaqlarından birində Mart soyqırımına həsr olunmuş müxtəlif materiallar, şəkillər, əşyalar, sənətlər toplusu sərgilənib. Yadıma böyük türk sərkərdəsi Teymur Ləngin ifadəsi düşür. Gələcək nəsil məni bağışlamayacaq ki, mən erməninin köşünü kəsmədim. Kəssəydim də qınayacaqdılar. Və bu yerdə böyük rus şairi Aleksandr Puşkinin başqa bir ifadəsi yadıma düşür. Sən qul, sən oğru, sən ermənisən. O erməni ki, 200 ilə yaxındır ki, etnik mənsubiyyətinə görə başımıza nə oyunlar açmadı? Müsibətlər, qətliamlar, soyqırımlar, deportasiyalar, repressiyalar bir-birini izlədi. Bu şəkillərə baxdıqca ürəyim qan ağlayır. 1905, 1907, 1918, 1920 və nəhayət sonuncu 1992-ci ildəki Xocalı soyqırımı. Bizim başımıza nə müsibətlər, nə ağrılar, nə acılar gətirmədilər. Qadının, xanımın kürəyinə isti qaynar samavar bağlanıb. Uşaqlar min bir dəhşətlə, vəhşətlə qətlə getirilib. Hamilə xanımlarımıza verilən əzabları dilə gətirmək olmur. Qəribədir ki, ermənilərin yazıçıları, şairləri də bu vəhşəti alqışlayıblar. Vaxtı ilə Moskvada yaşayıb yaradan, Lenin haqqında əsərlərin müəllifi olan, məşhurlaşan Marietta Şaginyan nə deyirdi? Siz bələkdə körpənizin qulağına deyin ki, Türkiyədə, Azərbaycanda bizim torpaqlarımız var. Şairləri Silva Kapitkyan isə deyirdi, hansı bir erməni öz ömrü ərzində bir türkü öldürməyibsə, o bizdən deyil. Zori Balyansa erməni vəhşiliyindən daha dəhşətli yazırdı, amma sevə-sevə yazırdı, həvəslə yazırdı ki, mən 13 yaşlı bir uşağın diri-diri soyulmağından aldığım ləzzəti ömrüm boyu unutmaram. Bu da erməni xisləti, bu da erməni. Yəqin ki, bütün bunlar bu cəzasız qalmayacaq. Bu qatilliyin əvvəl-axır ən azından uzatandırı tərəfindən öz hökmü olacaq, öz cəzası olacaq. Nahaq tökülən qan yerdə qalmasın. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Yenidən sizinləyik. Vaxt yenə yadigarlarındır. Sizi Milli Elmlər Akademiyasının Mərkəzi Kitabxanasından salamlayırıq. Hər bir xalqın, hər bir millətin tarixində elə səhifələr, elə hadisələr var ki, o bugün və sabah gələcək nəsillərə kimin kim olduğunu faktlarla çatdırır. Məhz belə tarixi hadisələrdən biri də 31 mart soyqırımıdır. Azərbaycanlıların başına gətirilən bu hadisələr haqqında isə biz ziyalılarımızla birgə söhbət quracağıq. Millətimizin talihində qara gün olan və hər dəfə onu yada salanda içimiz alovlanan bir gün. Bugün onları, o qara günü yad etmək, başımıza oyun gətirənlərin haqqında danışmaq üçün studiyamızın gərəkli qonaqları, Milli Elmlər Akademiyasının Tarix İnstitutunun direktor müavini Profesor Tarixşünas Alim Cəbi Bəhrəmov, Milli Məclisin deputatı Musa Quliyev. Sizinlə o günləri xatırlamaq istəyirəm. Sizinlə o qara günlərin səhifəsini vərəqləmək istəyirik. Siz, Cəbi müəllim, bu sahədə gözəl, mükəmməl fəaliyyət göstərmişsiniz. Elə mətləblər, elə gizlədilmiş məqamlar olub ki, siz o qaranlığa işıq saçmışsınız. Sizin kitablarınız, sizin fəaliyyətiniz həmişə mənim diqqətimi çəkib və fikirləşmişəm ki, ilahi, Cəbi müəllim necə tap gətirir bu hadisələri? Araşdırır, tapır, yazır, üzə çıxardır. Bunun üçün sizə minnətdaram. Bir çox mətləbləri doğrudan sizdən öyrənir Cəbi müəllim. İstəyirəm, bax, 31 mart Azərbaycanlıların soyqırım günü. Bu dəhşətli kitabın səhifələrini vərəqləyək sizinlə birlikdə. Şöbədə təşəkkür edirəm, Flora xanım, dəvətinizə görə. Təkcə mən deyiləm. Ümumiyyətlə, Tarix İnstitutunun kollektivi, prezidentimizin
çağırışına cavab olaraq Azərbaycan tarixinin bu qaranlıq səhifələrinə işıq salmaq üçün bütün var gücünə fəaliyyət göstərir. İlk növbədə onu qeyd edeyim ki, bu məsələnin bir problem olaraq ortaya qoyulması və bunun tədqiqi heç şübhəsiz ki, ulu öndərimiz Heydər Əliyevin adına bağlıdır. Çünki çox yaxşı yadımdadır. Demək, o bu məsələlərlə bağlı dəfələrlə tarix institutunun rəhbərliyinə müraciət etmişdi və nəhayət onun 1998-ci il mart ayının 26-sında imzaladığı Azərbaycanlıların soyqırımı haqqında fərmanı bizə bir hüquqi əsas verdi ki, bu problemi tarixi nöqteyi nəzərdən tədqiq edib həqiqəti ortaya qoyaq. Mən sizə deyim ki, bu fərmandan sonra tarix institutunda 2002-ci ildə xüsusi bir şöbə yaradıldı. Azərbaycanlıların soyqırımı və deportasiya tarixi şöbəsi və bu şöbə indiyə qədər çox geniş fəaliyyət göstərir. Və 2004-cü ildə hörmətli Yaqub müəllim, akademik bizim institutda rəhbər gəldikdən sonra bu problem çox geniş demək, miqyasda tədqiq olunmağa başladı. Bunun üçün bir layihə hazırlandı. Söhbət Azərbaycan tarixi arxiv sənədlərində. Bunun əsasında biz təkcə Azərbaycan Respublikasının dövlət arxivləri deyil, o cümlədən Rusiya Federasiyasında, Fransada, Almanya Federativ Respublikasında, İngiltərədə, İranda, Hindistanda, Gürcüstanda və bir çox digər ölkələrdə, o cümlədən Türkmenistanda demək, tədqiqat işləri apardıq, sənədləri topladıq və mən sizə söyləyim ki, təxminən bir sayı bilinməyən, 100 minlərlə səhifəlik arxiv sənədləri tarix institutuna gətirir və onların əsasında biz bu məsələləri araşdırmağa başladıq. Bu işlə bağlı, onu da qeyd edeyim ki, sizin o çıxışınızdakı olan o qəmli ton, inanın ki, məni çox belə sarsıtdı. Məsələ nədən ibarətdir? Bir sual ortaya çıxır, axı bu millətin günahı nə idi? Bu millət kiminsə torpağına göz tikmişdi mi? Bu millət kiminsə çörəyini əlindən almışdı mı? Yox. Əgər tarixi nöqtəyi nəzərdən yanaşsaq, bu bütövlükdə götürəndə Çar Rusiyasının, Sovet Rusiyasının və çox təəssüf ki, indiki Rusiya Federasiyasının bəzi dairələrinin Qafqaz siyasətinin, yeritdikləri Qafqaz siyasətinin ümumi nəticəsidir. Bunu üç mərhələyə bölmək olar, yaxud üç dövrə bölmək olar. Birincisi, Qafqaza gəlmək, Cənubi Qafqaza çıxmaq və buranı ələ keçirmək üçün burada bu ideyanın formalaşması. Bu, birinci Pyotr zamanından başlayır. Ta gəlir 1801-ci ilə qədərki dövrdür. 1801-dən ta 1828, yəni Türkmenşah müqabiləsinin imzalanmasına qədər, yəni ermənilərin köçürülməsi və burada möhkəmlənmək üçün yer edilən siyasət, yəni konkret olaraq ermənilərin kütləvi surətdə Osmanlı Türkiyəsi ərazisindən və o cümlədən Qacarlar İrana ərazisindən köçürülməsi məsələsidir. Və onu da qeyd edeyim ki, bütün Rusiya dövlət arxivlərində olan sənədlər hamısı Rusiya məmurları tərəfindən tərtib olmuş sənədlərdir. Və nəhayət, Sovet dövrü götürəndə, yəni ermənilərə qədim Azərbaycan torpağında mərkəzi İrəvan şəhəri olmağına. Və bir faktı deyim, o mənbə mənim həmişə ürəyimi elə sızıldadır ki, Osmanlı Sultanı 4. Muradın 1635-ci ilə aid bir fətnaməsi var. Yazır, İran və Turan, Şirvan və Naxçıvan, mülk Azərbaycanın gözünün nuru olan bir şəhər İrəvanın ermənilərə güzəşdə getmək. Bax, bu zərurət, acı bir zərurət. Bu 1918-ci il mayın 29-unda Fətəlixan Xoyskinin sədrlik etdiyi iclasda bax, bu cümlə onun dilindən səslənir ki, acı bir zərurət ucubatından bu qədim şəhəri ermənilərə güzəşdə getdi. Və güzəş nəticəsindən biz nə qazandıq? Bizə qarşı cinayət törədildi. Soyqırım cinayəti törədildi. Torpağı güzəşdə getsək də, onlar özləri bilir ki, o torpaq onların deyil. Bəli. Bu fakt. Musa müəllim, 2007-ci ildə Qubada təsadüf nəticəsində kütləvi məzarlıq aşkar olunur. Və bu məzarlıq bir daha erməni qətliamının, ermənilərin bizim başımıza gətirdiyi bu amansız işgəncələrin, faciələrin növbəti sübutu oldu.
təkcə Qubada mı, İrəvanda müəllim qeyd etdiyi kimi, Qubada, Lənkəranda, Bakının özündə, müxtəlif kənd və kəsəklərimizdə məhz milli mənsubiyyətinə görə azərbaycanlıların soyqırımı həyata keçirildi. Acı, ağrılı bir tarixdir. Bu, böyük bir siyasətin, böyük bir işğalçılığın tərkib hissəsidir və ermənilər burada əsas rolda olanlar deyillər. Ermənilər sadəcə əldə maşadır, əldə bir alətdir və ermənilərin əgər öz gücünə qalsaydı, onlar ümumiyyətlə heç Qafqaza gəlib çıxa bilməzdilər. Və həmin o Türkmənçay, hörmətli Cəbi müəllim burada toxundu və ondan sonra Türkiyə ilə bağlanan Ədirinə, Osmanlı İmperiyasına bağlı Ədirinə sülh müqavilələrindən sonra 19-cu əsrin 30-cu illərindən başlayaraq Qafqaza 1 milyona yaxın erməni köçürüldü, gətdi. Şavrov bunu yazır 1911-ci ildə. Hər kəsə bəllidir ki, bu Rusiyanın imperiya maraqları idi. Amma çox təəssüflər olsun ki, bu imperiya marağından da başqa Avropa dövlətlərinin də bir anti-türk marağı var idi. Və ermənilər bu iki marağın ortaya çıxmasından çox belə həməşə olduğu kimi fəndgircəsinə faydalandılar. Və Azərbaycan torpaqlarında o köçürülmədən sonra Rusiya imperiyasının birbaşa dəstəyi ilə həm maddi, həm siyasi, həm mənəvi, hər cür dəstəyi ilə yararlanaraq Azərbaycan torpaqlarında yerləşdilər. Və ondan sonraki etapda nə etməli idilər? Öz dövlətlərini qurmaq. Dövlət qurmaq üçün də əsas şərtlərdən biri həmin millətə mənsub olan insanların orada çoxluğunun təşkil olunmasıdır. Baxmayaraq ki, hələ Qafqaza o qədər erməni köçürüb gətirilmişdi. 20-ci əsrin əvvəllərində bütün Qafqazda erməni, Azərbaycan, yaxud erməni o vaxt müsəlman deyirdilər, o da əsənədlərdə erməni-müsəlman nisbəti birin ona aidi. Və ona görə də bizi o ərazilərdə erməni çoxluğu yaratmaqdan ötürü tarixdə görünməyən, misli görünməyən bir qəddarlığa əl atdılar ki, insanları sadəcə məhv etsinlər, soyqırma məruz qoysun. Siz dediniz Quba olan, Qubada olan o məzarlıqlar, toplu məzarlıqlar. Biz orada olmuşuq. Dəfələrlə Cəbi müəllim olub, biz də olmuşuq orada. Amma orada təkcə Azərbaycanlılar deyildi, türklər deyildi. Orada yahudilər də vardı, ləzgilər də vardı, başqa millətlərdən olanlar da vardı. Onların məqsədi nə idi? Bu regionları boşaltmaq və burada yalnız ermənilərin yaşanması. Hansı ki, Hitlerin 41-ci ildə başladığı, 39-41-ci illərdə başladığı o semitiz, belə deyərdim, siyasəti əslində ermənilərdən bəhrələnən bir siyasət idi. Daşnaq sütun partiyasının nizamnaməsində olan bir siyasət idi. Və ondan sonra çox təəssüflər olsun ki, bu 1905-1906-cı illərdə, 1918-1920-ci illərdə, ondan sonra 48-52-ci illərdə və nəhayət 48-53-cü illər və nəhayət 88-ci ildə 4 dəfə bizim xalqımız ən azı 4 dəfə deportasiya, soyqırım, etnik təmizləməyə məruz qaldı. Və ən pisi də odur ki, içərisində yaşadığımız Sovetlər Birliyində belə bunu nəinki danışmağa, nəinki yazmağa, nəinki araşdırmağa bizə imkan vermirdi. Hətta bizə Küraraz Ararat mahnısını oxudurdular. Zorla bizə onları qardaş kimi sırayırdılar. Qardaş Türkiyəyə biz qonşu deməyə məcburduq. Hətta özdə yaxın olmayan bir qonşu deməyə bizə məcbur edirlər. Amma bizim düşmənlərimizi olan, bizim atalarımızı, babalarımızı, nənələrimizi, körpələrimizi soyqırıma məruz qoyan insanlara biz qardaş deməli məcburduq. Və nəhayət o siyasətin sonunda Qarabağ söhbəti ortaya çıxdı. Azərbaycanda sonuncu, belə deyərdim, bu deportasiya nəticəsində, indi bu saat Qərbi Azərbaycan torpaqlarında bir nəfər də olsun Azərbaycanlı qalmadı. Çox acı bir tarixdir. Övladlarımıza, nəvələrimizə, nəticələrimizə çatdırmalıyıq ki, bu tarix mütləq və mütləq öz ədalətli həllinə qayıtmalıdır. Öz ədalətinə qayıtmalıdır. Heydər Əliyevin çox dahiyyəni fikirlərindən biri o idi ki, tarix hər şeyi öz yerinə qoyur. Bu əsrdə olan hadisələr gələn əsrdə elə dəyişə bilər ki, onda tamamilə başqa bir situasiya ortaya çıxar. Ona görə də biz elə əsərlər yazmalıyıq, elə işlər görməliyik ki, gələn nəsillər bu tarixi unutmasınlar. Ay torpağın qeyrətini çəkməmək olmaz idi. Torpağın qeyrətini
Cəbim əlim, hadisələr bəllidir və azərbaycanlılara qarşı törədilən bu amansızlıqları da biz təbii ki, danışmalıyıq, gələcək nəsillərə sabahımıza çatdırmalıyıq. Və Şərqi Anadoluda da bu siyasət axı yer edildi. Tarix nüzusu artıq 2007-ci ildən başlayaraq, mütəmadi olaraq, qardaş Türkiyə demək, dövləti ilə biz bir millət, iki dövlətik. Bu məlum məsələdir. Bir söz də deyim, Cəbim əlim, üzr istəyirəm, siz davam elətdirərsiniz. Mən çox təəssüf edirəm ki, Sovet dövründə bizim tarixçilərimiz, bizim bəzi tarixçilərimiz kökümüzü istənilən millətin kökünə bağlayardılar. Bir türkdən başqa. Yaxşı ki, biz dövlət müstəqliyimizi əldə etdik və bizim unudulmaz ulu öndərimiz də qətiyyət də dedi ki, biz iki dövlət, bir millətik. Elə bil ki, o nifrət odurun üstünə bir su ələndi. Siz bu müstəqillik çox böyük bir səadətdir, çox böyük bir xoşbəxtlikdir. Və bu nöqtəyi nəzərdən əgər yanaşıqda, axı bu Şərqi Anadoluda yaşayan Tarix Azərbaycan torpaqlarıdır, orada yaşayan Azərbaycan türkləridir. Ona görə də ermənilərin seçdiyi o ərazi də təsadüfə deyildi. Digər bir faktda toxunmaq istəyirəm, bilirsiniz, ermənilər öz başına deyildi. Bu yırtıcı imperialist dövlətlərin yeritdiyi siyasət öz həllini tapmaq üçün onlara bir vasitə lazımdır. Və hörmətli Musa müəllim bu söhbəti dedi, yəni bir icra edici bir vasitə lazımdır. Bu da ermənilərdir. İndi Bəhruz çox belə bir maraqlı məqama toxundu. Bu Qafqazda yaşayan heç bir xalq öz qonşusuna, özü ilə yaşayan başqa bir xalqda xəyanət yolunu seçmədi. Ermənilərdən. Çünki onlar buna gəlmədi, köçürülmədi. Bu faktdır. Bunu tibb alimləri də sübut elədi ki, siz buranın yerli əhalisi deyilsiniz. Mən onu sizə deyim ki, 89-cu ildə, sonraki illərdə Azərbaycanın tarixçi alimləri bu məsələni stolun üstünə qoyanda erməniləri himayə edənlərin nitqi tutuldu. Biz sübut elədik ki, siz köçürtmüyünüz, bu köçürtmə sənədləri məlumdur. Amma tibb elmi də sübut edir ki, siz buranın aborigen yaxud avtoxton əhalisi deyilsiniz. Digər bir məsələyə gələndə Cənubi Azərbaycandır. Biz bunu da ayrıcə olaraq mərhum Həsən müəllim Əlbəylini göndərdik və o İranda apardığı tədqiqatlar nəticəsində çox gözəl bir əsər ortaya çıxdı. Orada fikir verin, Qərb dövlətlərinin bilavasitə tərki ilə Qorxan Birləşmiş Xristiyan ordusu yaradılır. 33 min nəfərlik. Bu 33 minin 13 min nəfəri ermənilərdən təşkil olunub, komandanı da həmin öz dövlətinə, vətəninə xəyanət edən Andrani Qazanyandı. O birisi isə Aysorlardan ibarətdir. Bunların qarşısında vəzifə qoyulur. Hansı ölkələr tərəfindən? İngilislər, fransızlar və o cümlədən demək Rusiya tərəfindən. İstər Çar Rusiyası olsun, istər Sovet Rusiyası, bu fərq eləmir. Bu Qafqaz siyasətində onların yeritdiyi siyasət mahiyyətini dəyişmir. Və təsəvvürə gətirin. 200 mindən çox insanı Cənubi Azərbaycanda qətə yetirirlər. Urmiya tərəfində, Makuda və digər tərəfində. Qaldı ki, Şərqi Anadolu bayaq dedi, orada aparılan bütün o cinayətlər nəticəsində, törədən cinayətlər nəticəsində təsəvvürə gətirin. 2,5 milyondan çox türk əhalisi məhv edilib. İndi sual verilir. Mən bu məqamda bir növ üz-üzə qaldım, Kiyevdə elmi izamiyyətdə olarsam. Ermənilər, Ermənistanın tarixinin sunu rəhbəri, və demək onların elmi katibi ki, Ənvər Paşadan söhbət düşəndə ki, o erməni soyqırımının təşkilatçısı dedi, mən ayağa qalxdım. Dedim, siz mənə bir sənədi stolusuna qoya bilərsinizmi ki, doğrudan da ermənilərə qarşı soyqırım cinayət törədim. Amma sizin törətdiyiniz cinayətlər stol üstündədir. Sonuncu Quba. Dedim, 2007-ci ilidir. Dedim, bax, bunu siz eləmişsiniz, birisi təsəvvürə gətirin, özü deyir, dil çaşar, doğru sözünü söyləyər, deyir ki, bəli, biz bunu eləmişik. İtiraf edir. Orada oturan demək, MDB ölkələri, tarix institutu rəhbərlərinin demək, görüşü idi. Dedim, baxın, uşaqların məhv edilməsi, qocaların məhv edilməsi, günahsız insanların məhv edilməsi bunlar üçün bir Azərbaycan xalqına qarşı qisas kimi qərarmə verilir. İndi deyin görüm, soyqırımı kim törədir? Digər tərəfdən dedim, indi ki, bizim Türkiyənin, qardaş Türkiyənin prezidenti, o zaman Recep Tayyip Erdoğan müraciət elədi sizə. Arxivlər açıqdır. Gəlin. Niyə getmirsiniz? Çünki sizin o zaman dövlətiniz yoxdur. Bu bir. Sizin Türkiyədə olan Erməni Qriqoryan kilisəsinin arxivi də sizin əleyhinizə
bu sənədləri verir. Bax, onun üçün getmirsiniz. Digər bir məsələyə toxunum. Məsələ var aslında ki, burada bu ərazi bəlkə də dünyanın elə bir nöqtəsidir ki, hamının burada gözü var. Mən deyim ki, ermənilər ayrıca bir qüvvədir. Yox, onları icra edənlər də göz qabağındadır. Yəni, onları istiqamətləndirən, onlara silah verən və mən bayaq Musa müəllim dedi, Zəngəzurla bağlı bizim hamımızın dünyaya göz açdığımız böyük Azərbaycan torpağının, belə deyim də, ürəyi olan bax, bu torpaqda ermənilər nazına çox. Təkcə 17-ci ilin dekabrından 18-ci ilin avqustuna qədər bunlar bu 6 ay müddətində 107 kəndi yer üzündən siliblər. Siz bayaq bir söz dediniz Cəbi müəllim ki, Flora xanım sizin danışığınızdakı qəmgin not mənə pis təsir etdi. Əgər deportasiyaya məruz qalmış bir nəslin övladıyamsa, hamımız məruz qalmışıq. Və mənim hər iki babamı erməni qətlə yetiribsə, mənim soy kökümün ömür sürdüyü bir yerə mən bugün dönüb baxa bilmirəmsə belə, mən nəcir olmalıyam? İndi bax, ona da deyim ki, ulu öndərimizin, atasının, anasının, bütün qohum əqrəbasına qarşı bu cinayətlər elə bir şəkildə törədilib ki, bunu nə adlandırmaq olar? Yaxşı, bu insanların günahı nə idi? Günahı o idi ki, onlar Azərbaycanlı idi, onlar Türküdür mü? Ermənilərin məşhur şairəsi özlərinə ana adlandırdıqları Silva Kaptikyan bilirsiniz mi nə deyirdi? Əgər bir erməni bir ömrü boyu bir türk öldürmürsə, o bizdən deyil. Hələ Sovet dövründə bunu bayraq etmişdi və deyirdi açıq şəkildə. Bir məqama toxunmaq istəyirəm. Mənə bu məsələ çox incidir. Çox təəssüf ki, içimizdə, Azərbaycan içində bu soyqırımın məzmununu dəyişmək istəyənlər var. Buna soyqırım yox, talan adı verənlər var. Siz təsəvvüzə gətirirsinizmi? Mən bilmirəm, bunların deyirsən, kökündə ermənilik var. Bu xalqına qarşı bu qədər, bu geniş miqyasda bizim apardığımız hesablamalara görə ən azı 700 min nəfər insan qətlə yetirilib. Bilirsiniz, məsələnin bir tarixi tərəfi var, bir də hüquqi tərəfi var. Tarixi tərəfini tarixin üstü mümkün olan dərəcədə açıb. Bütün məsələlərə biz aydınlıq gətirməyə çalışmışıq. Hüquqi tərəfi bizim ulu öndərimizin imzaladığı fərmandır. Və Azərbaycan xalqı bizə, demək, Azərbaycan xalqına qarşı törədilən cinayətə görə, demək, bilavasitə təzminat tələb etmək hüququna malikdir. Ermənilər Azərbaycan torpaqlarında, Azərbaycan xalqına qarşı törətdikləri cinayətə görə Cənubi Qafqazda yaşamaq hüququnu itiriblər. Bu mənim şəxsi fikrimdir. Açıq deyirəm. Yəni, bu humanizmdən sonra, bu insanpərvərlikdən sonra sənə qarşı ən sonuncu cinayət götürsən Xocalı soyqırımıdır. Bax, bunu, bu cinayəti necə izah edəcəksiniz? Ona görə də 1948-ci ildə BMT-nin Baş Assambleyasının, İnsan Hüquqları Komissiyasının 9 dekabr 48-ci il tarixdə 264 saylı qətnaməsi var. Onun ikinci maddəsində orada sadalanan bütün maddələr erməniləri beynəlxalq məhkəməyə verməyə tam əsas verir. Yəni, onlar Azərbaycan xalqına qarşı cinayət törədiblər. Ona görə də mən hesab edirəm ki, istinad edirək hörmətli prezidentimizin dəfələrlə bu keçən 16 il ərzində bu insan bütün çıxışlarında o sözü işlədir. İrəvan Azərbaycan torpağıdır, Zəngəzur Azərbaycan torpağıdır, Göyçə Azərbaycan torpağıdır və biz Azərbaycanlılar bu torpağı qayıdacaq. Yəni bunu mənim dövlətimin başçısı deyirsə, mən bir vətəndaş olaraq, bir tədqiqatçı olaraq bunu millətimə izah etməliyim ki, əsas məqsəd nədir? Musa müəllim, biz bir kənddə doğulmuşuq, bir kənddə böyümüşük və sizin də uşaqlığınızın yanında olar, mənim də. Bizim kənddə Həmidə bibi deyilən bir qadın var idi. Mən uşaq olanda onun bir 90-a yaxın yaşı var idi, iki qat yeriyirdi. Həmişə məhətdəl qalırdım, bu nədən belə olub? Sonradan öyrəndim ki, o dövrdə, yəni 18-20-ci illərdə onun kürəyinə qaynar samavar bağlanıb. Bütün nəslin də qırıblar, yecanə qalan bu xanım idi. Və hər dəfə soyqırım söhbəti düşəndə, hər dəfə ermənilərin qəddarlığı deyəndə bir portret, bir əyanı və s. kimi o qadın gözlərimin önündə dayanır. Bundan sonra da Flora xanım bizə deyirlər ki, gedin onlarla, onların nəvələrinə oturun danışın. Tamamilə, necə olur bu? Tamamilə doğrudur və erməni qəddarlıqları əslində tarixdə törədilən bütün cinayətlərin
ən belə deyərdim zirvəsində dayanır. Yəni onlar qədər qəddar insana qarşı belə deyərdim ki, qəsd etmək, insanı incidərək öldürmək və onu belə deyərdim ki, əzablara düçar etmək ikinci bir millət onu düşünüb tapmayıbdır. Bu Xocalı yaxınlığında Qarabağda Bağrıqan deyilən bir yer var meşədə. Bağrıqan deyilən bir yer var. Niyə bunun adı Bağrıqandır? Həmin o 18-20-ci illərdəki o soyqırım ermənilər Azərbaycanlılara qarşı bir yenə də şey aktlar törətdilər istər Qarabağda, istər Zəngəzurda, Gəncədə, Bakıda, Şamaxıda, Qubada, Azərbaycan hər yerində. O yer qalmamış ki, orada ermənilər bizə qarşı bu terrorları törətməsinlər. Qarabağda Azərbaycanlıları tuturmuşlar, sadə mülki insanlar tuturmuşlar, meşəyə aparırmışlar. Meşədə hündür ağacların budaqlarını əyirmişlər aşağı. Azərbaycanlıların deməli beldən bir qarış aşağı dərini kəsirmişlər və o dərini qatlayaraq o budaq ağacın budağına bağlayırmışlar və ağacı buraxırmışlar. Ağac yuxarı qalxanda heç şübhəsiz ki, bu insanın dərisi omasından düz boynuna qədər sorulub, soyulub, belə deyərdim, losqut kimi çıxırmış kürəyindən. Və o insan o qədər o ağrıdan qışqırırmış ki, bağrı qan olub ölürmüş. Yəni bu dəhşətli bir hadisəni xarici hansısa dilə tərcümə eləsən, verəsən, heç kəs buna inanmaz ki, doğrudan da bu olan bir hadisədir. Ümumiyyətlə, bəşər tarixi bunların düşündükləri qədər o vəhşilikləri görmürlər. Bizim o Zəngəzurda 18-20-ci illərdə olan hadisələrə bir daha qayıdaq, burada söylədiniz. Deməli, Zəngəzurda həmin devirdə 50 min Azərbaycan əhalisi yaşayırdı. O deportasiya vaxtında o Andranik Ozanyan ki, Türkiyədən silahlı hazır ordu ilə ki, gəlmişdi. Məqsədi Qarabağ oradan da Şamiyanla gedib birləşərək bütün Azərbaycanı götürməkdir. Və o vaxtdan 50 min adamdan bir nəfər də olsun qalmadı. Hamısı deportasiya olundu. Onların içərisində 11 minə yaxını qətlə yetirildi. Qalanları isə, deməli, Qarabağdan, Zəngəzurdan deportasiya olundu Qarabağa və Aran zonalarına gəldi. 1926-cı ildə artıq Sovet hökuməti qurulmuşdu və geriyə qayıdış başlamışdı. O insanlardan cəmisi 5 mini sağ qalmışdı. Onlar da həmin o şəraitsizlikdən, infeksiyadan, aclıqdan, susuzluqdan, deməli, bütövlükdə Zəngəzur əhalisinin, Azərbaycan əhalisinin kökünü kəsdi bunlar. Və həmin devirdə faktlar var, o Mikhailovun sədrliyi ilə komissiya hazırlanmışdı Cumhuriyyət devrində. Onlar Zəngəzuru araşdırmışdılar, bu bütün bölgələri o cümlədən Zəngəzuru araşdırmışdılar. Bizim yaxşı tanıdığımız Vağadi kəndində, Urud kəndində, Şəki kəndində, Şıxlar kəndində, Sisyanın özündə o qədər vəhşiliklər törətmişdir. Təsəvvür edin, faktlarla yazır, adlarını, ad familiyalarını da yazır. Ağdu kəndində kişinin ayaqlarını kəsirlər, topuqlarını salamat qoyurlar, ayağı kəsirlər. Və onu məcbur edirlər ki, o kəsilən ayaqların qanı axa-axa yerisin. Ananın bətnindən uşağı çıxardırlar və divara mismarlayırlar bunu iri mismarlarla. Yəni o qədər vəhşiliklər törədirlər ki, 400 nəfər insanı, qadını və uşağı, qoca insanları Vağadi kəndində məscidə yığırlar və deyirlər ki, məsciddə biz sizə toxunmayacaq. Sonra məscidin bütün qapılarını bağlayırlar, pəncərələrini bağlayırlar və içəri tüstü şaşqası ataraq və od vuraraq məsciddə bunları tüstüdə boğaraq yandırırlar. O qədər vəhşiliklər bunlar törədiblər və o vəhşiliklərin deyəndim, sonuncu biz o Xocalı soyqırımı zamanı gördük. Xocalıdan olan bacı qardaşlarımız onlar danışırdı. Əsirliyə düşənlərə qarşı nə qədər işgəncələr, baxmayaraq ki, beynəlxalq konvensiyalar var, beynəlxalq hüquq var, əsirə işgəncə vermək olmaz və s. Bütün bunlar ermənilər üçün keçərli deyil. Hətta o əsirlərin üzərində bunlar belə tibbi eksperimentlər aparıblar. Bu ən böyük cinayətdir bəşəriyyətə qarşı. Bu, indi bütün, də o əsrlərin aparırlar. Bütün bunları biz yazmalıyıq, deməliyik. Hər bir Azərbaycanlının bu beyninə işləməlidir, ürəyində qalmalıdır ki, biz qisasçıl xalq deyilik, amma biz ədaləti bərpa etməliyik. Ədaləti bərpa etməyin də yolu odur ki, biz o torpaqlara qayıdacaq, o cinayətkarları, cinayət lazım olan hüquq ədalət məhkəməsinə verəcəyik və cənab prezidentin söylədiyi kimi o torpaqların həqiqi biz olduğunu, varisi biz olduqlarımız, sahib biz olduğumuzu sübut eləyəcək. Bundan ötürü bizə lazımdır güclü dövlətimiz olsun.
Güclü ordumuz var, güclü iqtisadiyyatımız var, güclü liderimiz var, güclü xalqımız var. Bundan bütün bunlar olduğu halda ancaq bir zamana ehtiyac var ki, məqamı gələndə biz bunların hamısını etməyə hazırıq. Amma gənc nəsil, uşaqlar, hamı bunu bilməlidir. Hamı bilməlidir ki, bu qətliamlar nəyə görə törədilibdir, bu insanlarla sonraki bizim davranışlarımız necə olacaqdır. Yəni, mən düşünmürəm ki, biz bunlarla nə zamansa yenə əvvəlki qaydada dost ola bilərik, yenə əvvəlki qaydada mehriban yaşaya bilərik. Haqlısınız, Müsəmin. Bunu kim deyirsə, ya qeyri-səmimidir, ya da ümumiyyətlə tarixdən, həyatdan bunun başı çıxmır, ya da ki, içərisində bir erməni sevgisi olandır. Axı, bu siyasət davam edir. Əgər bu günün özündə dinc əhaliyə yenə də güllə atılırsa, uşaq oyuncağına hansısa bir barıt, hansısa bir bomba yerləşdirilib, çay axıdılaraq bir faciəyə səbəb olurlarsa, deməli, onların xisləti dəyişən deyil. Yəni, ilanın başını vaxtında əzmək lazım. Əzizim, belə bir çox belə maraqlı məqama toxundum. Biz bu sənədləri araşdırarkən, Florxan, demək belə bir Allah ruhun şad eləsin, Ziya müəllim o vaxtı bizim Elmlər Akademiyasının 89-cu ildə nəşr olunan jurnalında belə bir, bir sənət dərc elədi. Demək ki, 1907-ci ildə Çar II. Nikolayın tapşırığı ilə ora təyin olunan prokuror Frenkel soyadında bir prokuror ermənilər və erməni Qriqoryan kilsəsi haqqında arayış hazırlayır. O arayışda bir neçə yer var. Onlara bir, demək, xalq olaraq, bir toplu olaraq xarakterizə verir. Birinci cümlədə yazır ki, tarix təksib edilməz faktlarla sübut etmişdir ki, ermənilər dünya mədəniyyətinin, sivilizasiyanın insanlığa verdiyi bütün dəyərlər varsa onlardan xəbərsizdir. Bax, onun ifadəsidir. Sonra ikinci bir abzasda yazır ki, xəyanət, satqınlıq, ikiyüzlük, mənsəbpərəslik bu tayfanın ən başlıca milli xüsusiyyətləridir. İndi bax, sizin sözünüzə gətirirəm. Bu xüsusiyyətlərə malik bir xislətlə danışmaq olarmı? Onlarla bir hansısa bir danışıq aparmaq olarmı? Ona görə də biz bu məsələləri araşdıraq ki, mən bir məqamatı oxumaq istəyirdim, Musam əlim. Biz o vaxtı cənab prezidentin tapşırığı ilə 26-larla bağlı. Bir sübut elədik ki, bunun başçısı güllələnməyib. Yəni, Şahamiyanı güllələməyiblər. Bunu təsdiq edən sənət buradadır. Demək, bu sənətdə yazılır ki, oktyabr 1918-ci il, sentyabrın 20-sindən, müzəməllim, demək, oktyabrın 1-inə qədər Şahamiyan, ondan sonra Mikayan eyni, demək, kamerada yatıblar və bunlara 1 manat 50 qəpik dəyərində, demək, yemək veriblər. Yaxşı, bu güllələnibsə, bu Stepan Şamiyan, demək ki, Georgi oğlu. Bax, bu haradan çıxır? Biz bunu nəşr eləyəndə, siz təsəvvür edin, bir şivən qovduk. Siz bunları niyə çap edirsiniz? Oradan 23 cəsəd çıxdı, 26 yox. Və o, burada da Azərbaycan xalqı, Azərbaycan dövlətinin başçısı çox böyük bir humanizm nümayiş etdirir, tapşırıq verdi ki, bunu aparın bir ümumi qayda ilə şəhərin kənarında qabristanlıqda dəfn edin. Bunu da biz elədik. Siz təsəvvür edirsiniz ki, burada, Bakının özündə, Azərbaycanda və onları himayə edilən. Əslində, Bakıda millətimizi soyqırıma məruz qoyan Şamiyanın rəhbərliyi ilə, Bolşevik ordusu ilə, Daşnak ordusunun birləşməsi oldu. Və hətta sonralar bir məktub da üzə çıxmışdı, Şamiyanın Leninə məktubu. Mən o arxiv sənədini üzə çıxartdım. Nə idi bu? Bu, üç sənətdən ibarətdir. Biri 1917-ci il dekabr 16-sına aiddir. O sərəncamda, hansı ki Lenin imzalayıb, həmin bu Şamiyana, hansı ki Qafqazın fəvqəladə komissarı təyin olunur, ona 500 min rubl, o vaxt ki rublun dəyəri çox böyükdür, vəsait ayrılır. Sonra ikinci sənət 1918-ci il fevral ayının 13-ünə aiddir.
Burada isə buna ayrılan vəsaitə fikir verin. 31,8 milyon rubl qızıl buldu. Üstə gəl, iki demək, zirəhli qatar ayrılır. Bir ayrıca alay ayrılır. 5000 tüfənc və 2 milyon patron. Sual verilir. Bunu siz Bakıda o zaman bir ordu yox, bir qoşun yox. Kimə göndərirsiniz? Ünvan Şamiyandır. Və nəhayət üçüncüsü. Demək 1918-ci il iyun ayının 5-də özdə onu mən bizim neft tarixi ilə bağlı hazırlanmış əsərə də saldım. Orada yazır ki, hansı rənglə bu Lenin bunu imzalayıb? Orada göstərilir ki, demək ayrılan vəsaitin miqdarı Florxan 50 milyon rubldur. Və Ter Gabrielyana həmin o Şamiyanın əlaltısını tapşırıq verilir ki, əgər şəhəri əlinizdə saxlaya bilməsəniz, yandırın. Sual verirəm, niyə yandırırsınız? Burada o, kim var? Bu düşmən hansı düşməndir ki, siz onun evini də yandırırsınız? Bilirsinizmi? İndi məsələ bundan ibarətdir ki, bütün aparılan tədqiqatlar nəticəsində, məsələ aydınlaşır ki, məqsəd yönlü şəkildə, bütün Azərbaycan ərazisi, istər Cənub, istər Şimal Azərbaycan ərazisi, bayaq Musa müəllim o sözü qeyd elədi, bu əhalidən, yerli əhalidən təmizləyib, bu dünyanın ən zəngin torpağı olan bu torpağa sahib çıxmaqdır. Bax, bəli, bunun üçün, onların ömrü boyu niyyətləri budur. Bunun üçün indi fikirlərini, biz soyqırımı deyirik, söhbət 18-20-ci illərdən getmir. İndi sizə iki rəqəmi deyəcəm. Baxın, 1920-ci il may ayının 1-dən 21-ci il avqust ayının 1-nə qədər Azərbaycanda 48 min nəfəri gülələdilər. Sual verirəm, bu 48 min insanın günahına idi. İkinci rəqəm, 1937-ci ildə o ki, repressiya başladı. Maşını başladı. Azərbaycanda repressiya olanların sayı 80 min nəfərdir. Sual verirəm, bunun günahı nə idi? Mən hətta arxivdən sənədlər çıxartdım. Siz təsəvvüzə gətirin. Azərbaycanın dövlət xadimləri, bu 50-ci ilə aiddir. Burada oturan həmin ermənilər, onların sahibləri bilavasitə bu sərəncamı, daha doğrusu məktubu hazırlayıblar. Orada 28 nəfərin adı gedir. Həsən Seyidov, Nazirlər Soveti sədrinin mavini idi. Bağır Seyidzadənin, o vaxt Kino Sənayesi Nazirliyi var, onun rəhbəridir. Və digər, hətta Akademiyanın prezidenti Musa Əliyevin, demək, qabağında o sənədin qrifi var, tam məxvidir. Yazıblar ki, bunların arxasınca çekist müşahidəsi təyin edin ki, bunların düşüncəsi nədir? Siz təsəvvüzə gətirirsiniz mi? Və bu soyqırım deyil, nədir? Və 48-53-cü illərdə planlaşdırmışdılar 100 min nəfəri. O dövrə aid bütün arxiv sənədlərini qaldıranda ermənilər tərəfindən, Azərbaycan SSR rəhbərliyinə verilən sənədlərin böyük əsərləri saxtalaşdırılıb. Bizim orada əhalimizin sayı Qərb Azərbaycanda 107 min nəfər göstərilir. Amma 100 minin demək, sürgün edilməsi, deportasiya olması nəzərdə tutulmuşdu. Düzdür, bunlar bunun 52 min nəfərini köçürdə bildilər, çünki o insanları yerindən qoparda bilmədilər. Bu hər, bu meydan, nə ölüm, nə də qan döndərə bilməz. Bizi bu yoldan döndərə bilməz. Bizi bu yoldan səcdəgahdır, qibləgahdır. Üç rəyli türk bayrağı bir avuç kül, bir avuç yurt torpağı. Əvvəla bu deportasiyadır, soyqırımdır, etnik təmizləmədir. Bu bütövlükdə bəşəriyyətə qarşı cinayətdir. Bu təkcə bir xalqa qarşı cinayət deyil. Və bəşəriyyətə qarşı cinayətin də hakimi bütövlükdə bəşəriyyət olmalıdır. Və hesab edirəm ki, biz artıq bizim Azərbaycan xalqı, hər kəs bunu bilir ki, bizim xalqa qarşı ermənilər tərəfindən soyqırım törədilib və bir neçə dəfə törədilib. Bizim ikinci addımda əsas işimiz olmalıdır ki, bunu bütün dünyaya tanıdaq. Ona görə yox ki, biz dünyadan ədalət gözləyirik. Ona görə ki, biz sabah o ədaləti təmin eləyəndə özümüz, dünya onda başa düşsün ki, biz artıq iş görmürük. Biz yalnız itirilmiş haqqımızı bərpa edirik. Digər tərəfdən, o biri bir məsələ ondan ibarətdir ki, mən düşünürəm ki, yenə o fikirə qayıdıram.
biz yalnız güclü dövlət olmalı. Biz heç kəsdə, heç zaman bizdə bir umud olmalı deyilik. Və həmiş bütün tarix də bunu göstəribdir ki, bizim ancaq öz gücümüzə, öz dövlətimizə, öz intellektimizə, öz siyasətimizə, öz imkanlarımıza arxalanaraq bu işi görməliyik. Və bir də uca haq var, uca Allah var. Hesab edirəm ki, gec-tez hər kəs öz törətdiyinə görə cavab verəcəkdir. Mən ona tam inanıram ki, o torpaqlar işğaldan azad olacaq. Mən ona tam inanıram ki, o torpaqlar əski öz sakinlərinə, Azərbaycan türklərinə qayıdacaq. Mən ona tam inanıram ki, bu soyqırım cəllatları öz cəzalarına çatacaqlar. Mən, Farxan, sizə ilk növbədə bu mövzunu müzakirəyə çatdığınıza görə təşəkkür edirəm. İlk növbədə onu qeyd edeyim ki, Musa müəllimin bütün fikirlərindən tam şəkildə razıyam. Bizim üçün bir ideoloji mərkəz olaraq tarixin üstü mümkün olmayanı çalışır ki, mümkün etsin. Və bütün bunlar hamısı hörmətli Prezidentimiz İlham Əliyevin çağırışlarına cavab olaraq həyata keçirilir. Güclü dövlət, güclü ordu və çox güclü intellekt, elmi, bizə elmi potensial və yüksək güclü təhsil. Bax, bu istiqamətlərdə apardığımız işlər heç şübhəsiz ki, bizim istəyimizə gətirib çıxacaqdır. Biz, yenə Prezidentimizin sözünə istinad edirəm, İrəvan Azərbaycan torpağıdır, Zəngəzur Azərbaycan torpağıdır, Göyçə Azərbaycan torpağıdır və biz o torpaqlara mütləq qayıdacaq. Bu xalqımızın istəyi gerçək olacaq. Şərqin müdrik söz sahibi Sədi Şiraziyə məxsus fikirdir ki, erməni yer üzünün əhrimənidir, yəni düşmənidir. Da bundan artıq mən bilmirəm nə demək olar, amma siz dediyiniz kimi Tanrı hər şeyi yaxşı görür, insandan aydın görür və o ümidlə sizdən ayrılıram, əziz tamaşaçılar ki, biz bir qələbə günü sevinci ilə bax bu stüdyaya yığışıb, elə bu qonaqlarımızla sizə müjdə verəcəyik. İnşallah. Qələbəni qazanmaq isə asan deyil. Böyük Məmməd Arazın misraları yadıma düşür. Bugün gərək hər anımız vətən desin, amalımız, imanımız vətən desin, vətən desin, qəlbimizin hər duyğusu, hər vurğusu vətən desin. Sağ olun, əziz tamaşaçılar. Görüşmək ümidi ilə. Bütöv Azərbaycanda görüşmək ümidi ilə.